Baş Dövlət Texniki Nəzarət Xidmətinin səyyar xidmət qrupu traktor və digər mexaniki nəqliyyat vasitələrini idarə eləmək üçün sürücülük vəsiqələrinin qısa müddətdə dəyişdirilməsi, verilməsi prosesini davam etdirir. Dövlət qeydiyyatından yayılan texnikalar qeydiyyata alınır və nəqliyyat vasitələri texniki baxışdan keçirilir. Növbəti belə səyyar xidmət Şəmkirdə təşkil olunub. Bu rayonla yanaşı Gədəbəy, Tovuz, Axstafa və Qazaxdan olan 106 mexanizatorun sürücülük vəsiqəsi yenisi ilə əvəz olunub. 2 nəfərin texnikası dövlət qeydiyyata alınıb, daha 2 nəfərin texnikası isə texniki baxışa təqdim edilib. Bugün bizdə elektron növbə sistemi yaradılmışdı. Gördüyümüz kimi elektron növbə sistemində yaxınlaşırlar, növbə elektron növbə götürürlər. Həmin elektron növbə ilə kimin növbəsi çatırsa sənədləri ilə bərabər müraciət edir və yerində həll olunur. Qanunçuluğa görə 30 dəqiqə müddətində bu sürücülük vəsiqəsi verildiyi halda biz onu 3 dəqiqə müddətində sürücülük vəsiqəsini dəyişdirə bilirik. Yəni buna fiziki imkanımız var. Mən Göygöl rayonuna gəlmişəm. Sürücülük vəsiqəmi dəyişməyə əvvəllər çətinlik çəkirdik. İndi asfalt yolundan aldıq. Özüm də kənd təsərrüfatından məşğul oluram.